فاسألوا أهل الذكر إن كنتم لا تعلمون. Sual diyor ki gizli kibir nedir? Kibir tekebbürlüktü. Olabilsin nazarda tutulan ucub demek istiyor. Yani ucub yani insanın özünü beğenmesi veyahut etdiyi əməli özündən görməsi Allahın ona olan yardımını unutmasıdır. Yəni ucub odur ki yəni insan bir əməl edir, ibadət, yaxşı əməllər onu özündən görür. Yəni elə bil ki öz hünərinə görə, öz bacardığına görə o əməlləri yerinə yetirib Allah Teala'nın ona olan yardımını unudur. Yəni bu ucub sayılır. Və belə olarsa, sözsüz ki, əməlin batil olmasına gətirib çıxara bilir. Və ona görə insan bundan Allaha sığınmalı və həmçinin istianəni doğrultmalıdır. Necə ki, biz Fatihə surəsində deyirik ki, İyyəkə nə'budu və İyyəkə nəstə'in. Yalnız sənə ibadət edir. Və yalnız səndən yardım diləyirik. Kim bu ayəni doğruldarsa, o insanda riya olmaz və təkəbbürlük olmaz. Yəni, kim İyyəkə nə'budu ayəsini həyata keçirərsə, doğruldarsa, yəni o insanda riya olmaz. İnsanlar görsün, eşitsin deyə əməl etmək olmaz. Ondan uzaq olar. Və kim İyyəkə və İyyəkə nəstə'in ayəsini doğruldarsa və o insanda da təkəbbürlük olmaz və ucub olmaz. Onda elə çıxır ki, əgər insanda hələ riya varsa və ucub varsa, təkəbbürlük varsa, hələ insan bu ayəni anlamayıb, hələ bu ayəni doğrultmayıb. Və ona görə bu ayəni başa düşərək insanı doğrultması O, təhlükəli xəstəliklərdən insanı qurtarır, qoruyur. Və iyyəkə nəstə'in deyildiyi zaman yalnız səndən yardım diləyirik. Yəni, insan anlamalıdır ki, onun Allah qatında ucalması Allah Teala'dan yardım istəməsinə görədir. Və nə qədər yardım istəyərsə, bir o qədər də yəni təkəbbürlükdən uzaq olmuş olur. O da necə? Yəni, insanın Allah qatında ucalması onun qulluğuna, ibadətinə görədirsə, ibadəti də ortaya qoyan, izhar edən ən bariz amil insanın duasıdır, yalvarmasıdır, yardım istəməsidir. Əgər bir insan Allah-u Teala'dan yardım istəyirsə, yəni öz gücündən, öz taqətindən yəni uzaq olması deməkdir. Yəni, məndə bir şey yoxdur. Nə varsa hamısı sənin yardımınla olduğunu etiraf etməsidir. Və iyyəkə nəstəin. Və insan biləndə ki, yəni ona verilən bu nimətlər Allah Teala'nın yardımı sayəsindədir, onda insan təkəbbürlük göstərməz. Nə vaxt insan təkəbbürlənir və biləndə ki, bu əməllər onun özü tərəfindəndir. Yəni, onu özü edib. Amma bir də var, istianəni anlayan insan başa düşür ki, bu nimətlər müvəffəqiyyət Allahdandır. Və nə vaxtsa insan özündə olmayan bir şeyə görə təkəbbürlənərmi? Yəni, çox vaxt insan təkəbbürlənir özündən görəndə. Amma bu insan heç bir şeyi özündən görmür. Yəni, və iyyəkə nəstə'ini doğruldan insan heç bir şeyi özündən görmür. Yəni, o nimətləri, əməlləri və bilir ki, Allahın yardımı olmasa, o heç kimdir, heç nədir. Deməli, insan qurtulması üçün və iyyəkə nəstə'in anlayaraq doğrultması gərəkdir. İllə ibadəkə minhumul muhlasin.